Selam Mehmet, izleyiciler akşamınız hayırlı olsun. İyun ayının 27'sinde TV kəndindən də görüntülərimiz. Axşam qoyunun gələn çağıdır. Qoyun sürüsü gəlməmiş, birinci tozu görsənirdi. Bax, vardı yuxarı məhəllədə qoyun sürüsünün sayı 1200 başdan çox idi. İndi bu məhəllədə də sürünün sayı azalıb. Kətdə 5-6 sürü olurdu, indi 2-3 dənə sürü ancaq şeydir. Cəmaat da nəzəb əziyyətlə ot bitirdi. İndi ot bişmək də asanlaşıb. Ot bitən maşınlar gəlir preslənməyə. Pres maşını var. Əvvəl ancaq dağdan daşdan bitib, atınan ulağından daşıyırdılar. Qalardıq bu yollarda, gündə yerimizə 3 dəfə, 4 dəfə atınan eşyəklə gedərdik. Yükləyib qatarlar qabağımıza. Bir neçə nəfər eyni anda gələrdi ki, eşyəyin atın yükü uçanda bir-birimizə kömək eləyək, yükləyək. Onun 2 yaşından at yükləməyi öyrənirdik. İndi ancaq uşaqlar 20 yaşında bilmir ki, atı necə yükləyərlər, yük nədir. Deyirik 8-ləri zorurduq ata. Necə bağlayırdıq belinə, ondan xəbərləri yox. İlk olaraq quzu gələrdi. Bilmirəm bu məhəllədə quzu növbəsi də qalır yoxsa yox. Naxır quzu bunlar qoyundan həmişə tez gəlirdi. Qoyuna həmişə eyni adam gedəndə vaxtı bilir, tez gətirir. Elə olub ki, qoyun növbəsinə getmişik. Qaranlıq düşüb, hələ qaranlıqdan bir saat sonra ancaq gəlib kəndə çatmışıq. Qaranlıq düşəndə heyvan da yerimir. Hər hənirtiyə, hər qaraltıya hürkür. Qoyun qabağına gələn bir nəfər uşaq görmədim. Elə olurdu ki, qoyunun sayının yarısı qədər uşaq olurdu qoyunun qarşısında. O qədər oyunlar oynayardıq ki. Bəzən oyunumuz bitirməzdi, qoyun sürüsünü də güdərdi. Evə gedərdik ki, qoyundan quzudan biri yoxdur, onda laflanmaq altında qalardıq ki. Bəs sən hara baxırdın ki, quzu yoxdur? Qoyunlar təsadüf halda tövləyə gəlməzlər. Quzuların da tövləyə gəlməsi üçün doşab çıxadandan sonra tut çeçəyi olurdu. Onu yığardıq cibimizə. Hər quzuya çəpişə verərdik. Səsimizi eşidən kimi düşərdər dalımıza. Çıxat, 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 çıxat. Salam Hacı, axşamın xeyri olsun. Bərəkətli olsun. Məhərrəm, deyəsən heyvanların gəlmir tövləyə. Ha, ikisi gəlmir, mənə gəl, tez götürmüşəm, mənə gəlmişəm. Səndən əvvəl söhbət edirdim ki, qoyunun qabağına uşaq o qədər gələrdi ki, 20-30, bəlkə 50. İndi bir nəfəri görmürəm. Uşaqların deyəsən marağı azalıb. Gəlir də, onların yaqınçı gəlir, bizimkinə öyrəşib də hələ, təz ötürmüşük ona görə. Bir şey təsərrüfatın var? Yo, elə çox deyil, mən 8 keçim var, bir dənəsi 9 keçim var. Onlardan ikisi təz ötürmüşəm, gəlir, ona görə gəlmişim qulağını. Bəs elə yerdə, əvvəl parqası ayından gələndə çox da heyvanın. Haa, şimdi o da bastı, haa, düzdə. Onda cavan idin, kömək də var idi, indi isə ehtiyac da yoxdur saxlamağa. 5 gündən olsa südündən, qatığından, pendirindən istifadə eləyəsən. Düz, düz, başa gələyəm. Kimin imkanı var saxlasın, 50-sün, 100-ün pul da qazansın.
Yüzlü başına dönerim. Allah senden razı olsun. Bir kendi sürüsüne bak hemen her. Evvel beni şu yüzden çok olur değil mi Mahalle? Her mahallede bir camide sürü var. Allah'a emanet ol. Sağ ol Mahalle. Məhərrəm də qışda Bakı şəhərində yaşayır, yayda gəlir öz elinə, obasına. Çox təsərrüfatçıl adamdı. Elə qoyunları, quzuları olurdu ki, quyruqları dönmürdü. Hani indi o kişilər? Heyvana o qədər qayğı göstərirdilər ki, heyvan yiyəsinin səsini eşidən kimi mələşirdi, düşürdü dalına. Salam Ayhan. Xodda gedək. Suyumuz kəsilmişdi, düzətməyə getmişdik. Maşında şlank, sim, lafatka, qazma, hələ bağırda hər cür ləvazimatımız var. Ki məhlənin sürüsü budur. Peşanlı qan sanağı. Biraz bundan çox da getdi o biri məhlələrə. 2-3 məhlənin də sürüsü oydu. Əvvəl hər sürü ayrı gedirdi. İndi bir rəşib et sürü əmələ gətirə bilmir. Həmişə burada bu armudun şölgəsində orta yaşlılar oturub söhbət edirdilər. Uşaqlar, cavanlar da futbol meydançasında futbol oynayıb qoyunu gözləyirdilər. Qoyunun qarşısına gəlmək bəhanə idi. Əsas məqsəd futbol oynamaq, başqa oyunlar oynamaqdır. Qoyun səssiz gəldi, səssiz getdi. Heç maraqlı da olmadı. Nəsə insan nə qədər yaxşı gün görsə də, keçmiş günü həmişə xatırlayır, onu arzulayır. Mən də əvvəlcə günlərin həsrətindəyəm. Qarşı tapaların ətəyindən də yol geçir. O da Hazım əhləsinin mal yoludur. Qoyun sürüsü də oradan gedir. Onlarda da azacıq bir sürü var. Bəlkə heyvanların sayı 100-ə çatmaz. Ancaq şəx kətdən axır birdir. Bütün məhlələr yığır. Yuxarı məhlədən gedir. 17-21 malda bizim məhlədədir. O axır sayılmaz. Bu məhlələrə uzaq olduğuna görə tezdən çatdıra bilmirik. Bəzi adamlar aşağı məhləsədə yaşasalar da yuxarı məhlənin naxırına inə götürürlər. Elə bizim naxırı da növbəni də pozan olardı. Sağ olun, hörmətli izləyicilər. İsti yay günündən sonra sərin axşam gəlir. Bugün hava dünənkinə nisbətən sərindir. Buludludur. Sabaha yağın proqnozlaşdırılıb.
Ancaq bizə heç xeyir olmayacaq. Samahat başlayıb ot bişməyə, ot islanacaq. Tutlar çırpılıb fərəzəndə tut islanacaq. Bir ay bundan əvvəl yağsaydı, yenə yeri var idi. 40 gündən artıqdır ki, yerə bir damcı düşmür. Salamat qalın.